biz mina sahrasında yaşayırıq. Biz elə bir yerdə yaşayırıq ki, o mina mümkündür, birimiz əlimizi aparsın, ayağımızı aparsın, amma vücudumuz salamat qalsın. Bu dünyanın yeri, bu dünyanın fəzası, havası, şeytan elə minalayıb onları, elə zəhərli maddələr qoyub orada, zərrə qədər qəflət insanın ahirətini məhv eləyir. Zərrə qədər qəflət insanın ahirətini məhv eləyir. İnsanı əbədi nəyir, bədbəxtçiliyə gətirib çıxardır. Tarixə baxsın, çox məsələlər olub bu şeydə. Yəni, çox misallar var bu mövzuda vurmağa. İnsan zərrə qədər qəflət eləyib, dünya və ahirətin namısını eləyir. Yəni, mən məktəllərin birində rast gəldim, bir nəfər var idi ərəblərin içərisində, o yaxşı, çox yaxşı da adam döyürdü. Günahlar çox eləmişdi, çox yollar kəsmişdi, quldurluqlar eləmişdi, nə bilim, cəmaatın kərvanını soymuşdu, cibin soymuşdu, malın əlindən almışdı. Kərbəla yolunda İmam Hüseyn əleyhissalam bunu kənardan gördü. Ki Mədinədən Kərbəlaya tərəf gəlirdi, gördülər orada nəsədə bir busat var. Nədir? Həzrət bildi bu filan kəsində, adı ilə, familiyası ilə tarixdə nədir? Düşüb. Baxmayaraq ki, bu pis adam idi, yol kəsən idi. Amma elə və rəhmətən lil aləmin yaxşıya pisə baxmır ki, əsən elə onlar gəlib pisləri hidayət eləməyə, yaxşılar elə yaxşıdır, elə deyir. Necə eşitmişsiniz Peyğəmbər gedə Peyğəmbəri əmri bir məruf eləyə, imam gedə imamı əmri bir məruf eləyə. O Musa ilə Xızırın məsələsi ayrı idi, orada əmri bir məruf məsələsi deyirdi, orada Allahın başqa hikməti var idi, o söhbəti onun ayrı idi. İmam Hüseyin əleyhissalam dedi ki, fürsətdir də, gedin bunun yanına. Gör, nə qədər dilsuz idi, ürəyi yanırdı. Quldurun da hidayət olmağından ötürü saxladı karvanı o isti qumların üstündə, o səhrada. Dedi, siz deyanın, mən gedim o Allahın bəndəsi, günahkar olanda nə olar? Gedim o Allahın bəndəsi nəyim? Moizə eləyim. Bəlkə yola gəldi. Quldur idi, yol kəsən idi. O qədər adamlar öldürüb başlar kəsmişdi. İndi siz elə bilirsiniz, sizin kimi namaz qılan oruçdan, şiədən ötürü İmam Zamanın qəlbi elə yanmır. İmam Zaman elə narahat döyür. Sizi bizi hidayət eləmək istəmir. And ola Allaha gecə gündüz ardımızdadır. Gecə gündüz ardımızdadır ki, biz günah eləməyək. Biz hidayət olaq, biz qəflətdə olmayaq. İmam Hüseyin əleyhissalam getdi. Konkret, çox söhbət oldu, konkreti bu oldu. Həzrət buna buyurdu ki, sən bilirsən ki, çox günah eləmsən, dedi, bəli. Dedi, sən o günahların Allah tərəfindən bağışlanmağına etiqadın var, dedi, Allah ədalətlə rəftar eləsə, yox, 100%. Rəhməti düzdür, böyüdür, amma da mənim kimi adama bu qədər şeylərin hamısına rəhmət şamil olmaz ki, bəzən ədalət özü rəhmətdir. Allah kiminsə haqqı məndən almalıdır da, laf rəhm elədi mənə və bunun haqqı elə deyir, Allah keçəcək elədi mənə və filancasın haqqını da yemişəm, ona nə deyirsən? İmam Hüseyin əleyhissalam dedi ki, sənin yeganə variantın şəhadətdir. Həqqun nəsi mən götürürəm boynuma. Hamısın sağdılarsa, dünyada ölüblərsə, qiyamətdə hamısın mən ədə eləyirəm. O həqqullah ki var, onların da hamısını ancaq şəhadət neynəyə bilər, silə bilər. Çünki rivayətdə varımızdır da, mötəbər hədisdə varımızdır ki, şəhiddən bir dənə həqqullah soruşulacaq, ondan başqa bir dənə həqqullah soruşulmayacaq. Bu kişi biraz fikirləşdi. İmam Hüseynə bəzi təkliflər verdi, heç o adına, o belə də cahilliyinə yaraşmayan şeydir. İmam Hüseynə ilə at təklif elədi, kömək təklif elədi ki, məsələn, piyada gedir o atlarımdan götürün minin. Halbuki imam heç o atlara belə də versəydi də minən döyürdü, heç ətrafı da minən döyürdü. Bunun pulunda haram var idi, bu xums verməmişdi, ondan sonra nə bilim, neynəməmişdi. Sözüm bundadır ki, onsuz da İmam Hüseyin əleyhissalam o heyvanatdan istifadə eləyən deyir. Amma qaldı dedi ki, heyvanla, atla, dəvi ilə bu günahları yuva bilməzsən.
Amma sənin yeganə yolun var şəhadətdir. İmam Hüseyin əleyhissalam bununla xudahafizləşdi, bəhsin bundadır. Getdi. Gedəndən sonra bu bir vaxt gəldi, özdə yaşlaşdı. Yaşı da var idi, 80 neçə yaşı var idi. Amma üçün çöldə bayırda quldurluq eləmişdi, biraz salamat qalmışdı. İmam Hüseyin əleyhissalamdan sonra şəhid olandan sonra bu bir dəfə xəstələndi. Ölümü datdı. Ölmədi ha ondan. Ölümü datdı. Mənə neçə dənə onun şeiri rast gəlib, hamısında başlayır, ya ləl həsrəta. Ey vay, dünyanın ən kişi adamı, belə deyək də, dünyanın ən kişi adamı bir dəfə mənə ağız açdı, o da özünə görə deyir, daha buna görə idi. O elə fikirləşirdi, İmam Hüseyin ondan kömək istəyir. Əslində, İmam Hüseyin bunu istəyirdi, neynəsin? Xilas eləsin. Kişi adamı mənə bir dəfə ağız açdı, ya ləl həsrəta, mən onu əsirgə... Deyirdi bu şeiri, bir dənə özü şeiri inşaat eləmişdi, özü də böyük şeir idi. Kitablarımızda da çox gəlir. Bu şeiri deyirdi, ağlayırdı, deyirdi, ağlayırdı. Bir ömür o şeiri dedi, ağladı. Bax, orada qəflət elədi. Qəflət elədi ki, bunun bütün günahları, bax, 80 il kef eləmişdi bu. O yana gedəni də soymuşdu, bu yana gedəni də soymuşdu. Maddi cəhətdən. Dağlarda rahat yaşamışdı. Eşi işlətlə məşğul olmuşdu. Heç nədən körlüq olmamışdı. 80 ildə yaşamışdı. Bu qəflət elədi ki, bundan ki, balam, uzaqlaşı, mən bundan sonra olab 8 il yaşayayım. Elə. Qəflət elədi bundan ki, mənim bu qədər günahlarımın hamısı əff olunur. Ən əsası da budur ki, qəflət elədi bundan ki, Allahın höccəti gəlmişdi bunun qapısına. Bax, bundan ayrılmışdı, yanırdı.